İsrail ordusunun Qəzza zolağına hücumları devam edir. Ötən gecə Xan Yunis şəhərinin cənubu və Deir el-Balah yaşayış məntəqəsinə indirilən zərbələrdə onlarla Fələstinli həlak olub və yaralanıb. Son 24 saatdə ölənlərin sayının 201, yaralıların 378 nəfər olduğu bildirilir. Bura təhlükəsiz ərazi olaraq təyin edilib. Minlərlə köçkün var və bizdən bir neçə metr aralda BMT agentliyinin ofisi yerləşir. Orada 40 mindən çox insan sığınacaq tapıb. Bizdən şərqdə agentliyin klinikası və məktəbləridir. Məktəblərin hər birində ən azı 6 və ya 7 min insan yerləşdirilib. Bu ərazi ümumiyyətlə təhlükəsiz hesab olunur. İsrailin iddia etdiyi təhlükəsizlik budur. Qəzza təkcə müharibədən deyil, ağır blokada şəraitindən də əziyyət çəkir. Ərzaq qıtlığı insanları Rəfah şəhərindəki xeyriyyə təşkilatlarına üz tutmağa məcbur edib. Biz ərazidəki 9 müvəqqəti sığınacaq üçün demək olar ki, hər gün təxminən 35 qazan sıyıq bişiririk. Hər birində orta hesabla 7-10 nəfərdən ibarət təxminən 2500 ailəni doyururuq. Davam edən qarşı durma səbəbindən Qəzzada ərzaq ehtiyatı əldə etmək çətindir. Fələstinin səhiyyə mənbələrindən verilən məlumata görə oktyabrın 7-sindən bugünə kimi münaqişədə ölən fələstinlilərin sayı 20258 nəfərə çatıb. Yaralıların sayı isə 54 minə yaxındır. Onların 70%-nin qadın və uşaqlar olduğu bildirilir. İsrail Müdafiə Nazirliyi də itkiləri barədə məlumat yayıb. Ötən gün quru əməliyyatlarında 8 İsrail əskəri həlak olub və bununla da oktyabrın 7-sindən bəri İsrail ordusunda itkilərin sayı 152 nəfərə çatıb. İsrail Müdafiə Qüvvələri dünən əsas zərbələrin Həmasın yeraltı strukturlarına indirildiyini bildiriblər. Qəzzanın cənubunda hərbi əməliyyatların genişləndirildiyi qeyd olunub. İsrail hərbi mənbələrindən verilən məlumata görə Qəzzada Həmasa məxsus 30 min silah sursat məhv edilib. İsrail hərbiçiləri Yordan çayının qərb sahilində Vifleym, Nablus, Hevron və Tulkarm şəhərlərində geniş miqyaslı reydlər keçiriblər. Hücumlar buldozerlər və zirehli texnika ilə müşahidə olunur. Şahidlər Nur Şəms qaçqın düşərgəsinə 40 zirehli texnika vasitəsinin yeri dildiyini deyirlər. Zümrüd Hüseynova, Nuray Mustafa, ATV Xəbər.